Buraya sizlərdən biri olaraq gəlmişəm. Sizin bütün problemlərinizi bilirəm. Əksəriyyətinizin qapısını döyüb dərdini dinləmişəm. Məhəllələrinizə gəlib problemlərinizlə birbaşa tanış olmuşam. Naximovun, Zeytin küçəsinin, İnqilab İsmailovun, Tusinin, Sadıqcanın, Gəncə prospektinin, Mehmandarovun, Şıxlinskinin, Əbilovun dəyərli sakinləri əmin olsunlar ki, 35 saylı dairəyə ümumilikdə Xətai rayonuna onları düşünən, onların problem və dərdlərini yüngülləşdirməyi, paylaşmağı özünə vəzifə bilən bir qələm və siyasət adamı gəlib. Bu ərazinin illərdir qayğıdan kənar, ögey övlad münasibəti gördüyünün də fərqindəyəm. Ancaq bundan sonra hər şey dəyişəcək. Artıq sizi sizlərdən biri kimi hər yerdə təmsil etmək mənim üçün şərəf məsələsi, həm də müqəddəs bir misiyadır. Bakının göz bəbəyi, Xətainin ən gözəl bölgələrindən birini gəlin birlikdə dəyişək, gözəlləşdirək, abadlaşdıraq, dərdlərimizin çözümünü birgə tapaq. Buraya sizlərdən biri olaraq gəlmişəm.